Nəfər qasıq qasıq deyib. Xeyr kul, çoğulera ama kul. Çün mat ne akullu kul, Allah de çü derece mat ne kacray. Ancak hede dört tane bir kahkatna, çü çadla sadaka kul. Halik Allah de tuariyan. Abru ya heyyu ya kayyum luhu dekiz, Allah de çıkı tuariyan. İburnu ya Halik, Aziza, Çü balari qəlil qadmi xoy, həmi şahiyi qa avatlı gü emini xoy, də qəni yadı uçuyum da, uçdi. Uçdi utovayı, haham darmati, haha da qəni vadi. Düşəyim çıxın yadı. Harput qəni vayyab darmayı. Bu həmi işə tamam zəni hazi televizyon. Ha. Jibuni para apostolun izohiti. Qafsa təqdir düşünə ayaları və balalarını lazımsa. Haq pədidən. Uzu pala və tatı zalhu di deklanza nənəyə nə gətirmisiz? Pay gətirmisiz mi o di deklanza? Məqəri di düşünə. كلام أروري جانا فتحني نوش من وقت كرسمة إميل فوس كري بيشار سقرفوز أرتا ناسا سالار قا قراول فما إي قراول دي سالوز Uğri haqına. Uğri haqı Allah. İnsan ama karpuz atanı çünü xını qaz qıfeyle. Çünü xını qaz qıfeyle i karpuz diqine ilana qatına. İlana qatala küçək ana. Çünü xımirli ana. Zad lahana ona ilgili lahana feni atıt qualı ana. Feni atala karpuz düz tıxana. Zusala alana sadıvanı şey çünü xıcadi tuşla ana. Allah Teala tahak izvacı. حکیل چاروش او پل خالش نی آها آها سلامت خویت سلامت خویت سلامت خویت روما هنی روا سایان کفیر
Əskər vəlikahik ya. Əskər vəlikahik ya. Əskər vəlik fidinin fidişini hik ya. Я итур была и на туар хадакат, и на кадакат парава. Коза, коза, хинчат почус. Я говорю, так хоть шо, уголком сатара флек, чё? Ich habe ihn mal. Sevda tek lanıla he. Yedi lanı zan zaha. Atak elini ne kaç kalaz lan. Kara elini kut kaç kalaz. Duş ya lan. Kıkkıkla. Hay çera. Çok. Ne divende sağlam bu ya Allah. Вот другой такая сахар пойдет. Вот другой чек сахар пойдет.
dövlətli kişi var idi. Şeym oğurda dövlətli kişi var idi. Meş oğurda bir kasib nəxirçi var idi. Deyir ki, yuxuda mən belə görmüşəm. Ancaq mən ayıqda bunu vermərəm. Görək mən verməyəndə bu qızıllar necə buna qismət olacaqsa. Bu da bir gedəndə bu görür ki, çayda bir buçka gəlir. Bu da girib çaya. Bu buçkanı çıxardır. Durur, qaşıqlar düzəldən bir kişi var. Buçkanı verir, konuşuyor. Çay qoşu deyir. Mənə bir deyir, 10 dənə qaşıq düzəldi verərsən. Bunun içini qızıl. Arvad, arvad deyir, arvada çağırır, deyir ki, sən bunları yığ, mən meşəyə gedim. Var, dövləti aşıb ki bunun. O varlı adamdan da bu varlı olur. Eşidir, o gelib bunun yanına deyir, sənə bu var dövlət hardan gelib. Konuşuya Hala Cuma'ya çalıya giden de o ben yukarıda girmişti sana kısmet olur. Ben dedim ki eğer ben vermese üz ellerim deyir yok deyir o senin kısmetin deyir. Bu da giden vakt olur. Arvada deyir ki ne hırçı. Hikluhu da adam. Buna deyir, ay qoca, ay kişi deyir, bu senin çantada kürək varsa mənə ver deyir, mən acam. Bu kürəyi ona verim, ancaq bu bizim yem deyil. Bu da aparıb qonşuya verir, həmən o kürək pişirən qonşuya verir. Ayar və deyir, bizim xismətimdəki kürəyi heç kim ye bilməz. O verir bizim qismətimdir. Duyunca ye. Qismət hələ şeydir. Bu da Allaha yalvarıb deyir ki, ay ya Allah, bu nə cür işdir?
Varam el halve sirke. Oyunu arıyor, çillalık veriyor bu. Bismillahirrahmanirrahim.
Bismillahirrahmanirrahim. Şiri şiri tiray. Umatlı hul, bereketli hul. Hatırdı, hürmetli, mehribayli. Bismillahirrahmanirrahim. Ne zaman?